İsa İsmailzadə 60-cı illərdə ədəbiyyata gələn istedadlı şairdir. Bütün şeirlərinin arxasında İsa İsmailzadənin özü dayanır. Öz axtarışları, öz düşüncə tərzi, öz baxış bucağı. O dayanan yerdən söz, ədəbiyyat bir başqa görünür. Milli ənənəyə öz yanaşması var. Kökdən, Dədə Qorquddan gəlir ruhu. İntonasiya, şeirin havası uzaqdan vurur oxucunu. Kəhrəba suların yaşı qədər yaşamışam. Bu torpağın rəngi qədər yaşamışam. Dərəsinin səssizliyi dağ çayının daşı qədər yaşamışam. İsa İsmailzadə bizim ən istedadlı şairlərimizdendir. Çətindir təsəvvür eləmək ki, 85 yaşıdır, çünki mən onu çox gənc yaşlarından tanıyırdım. İlk şeirlərindən mənim diqqətimi cəlb eləmişdi. Sonra mən atama da onun şeirlərini oxudum, o da çox bəyəndi və onun haqqında dəfələrlə yazıb, fikrini bildirib, yaradıcılığını qiymətləndirib yüksək. Sonra biz bir yerdə radioda işlədik, Uşaq şöbəsində. Orada da İsanı mən yaxından tanıdım, daha yaxın dost olduq. Sonra da Yazıçılar Birliyində təbii ki, o Azərbaycan jurnalında ədəbiyyat qəzetində çalışırdı və bizim həmişə çox mehriban münasibətlərimiz vardı. İsa da, onun dostu Ələkbər də təəssüf ki, çox tez getdilər dünyadan. Onların böyük istedadı vardı, amma bu istedad daha da çox açıla bilərdi. Ədəbiyyatımıza daha çox töhfələr verə bilərlərdi, amma indi həyatın amansız qanunları var. Hər halda İsa'nın da, Ələkbərin də yazdıqları kifayətdir ki, onlar həmişə Azərbaycan ədəbiyyat tarixində çox maraqlı şairlər kimi, gözəl sənətkarlar kimi yaşasınlar və unudulmasınlar. İsa elə bir yaxşı mənada məxluqdur ki, o bütün bəşəriyyətin təsdiq elədiyi bir şeyin elə bir əleyhinə hərəkət elədi. O nə idi? Deyirlər ki, bu dünyadan gedində heç nə aparmırsan. Amma İsa xeyli şey yapardı. Potensialını apardı özüyle. İsa çox istedadlı bir şair idi. Bunu ham haqqında deyirlər, amma Allah bilir ki, mən heç kəsi yalandan danışmaq yaraşmaz. Söz haqqında yalan danışsan adamın ağzı əylər. Ona görə də biz onunla yaxın olmuşuq. İsa nə boyda şairdir, onu bilənlər bilir. O da bilənlər üçün, bilənlərin şairi, bilməyənlərin yox. Novator şairidir, Rəsulullah məktəbinin əlaçı, deyək, şagirdlərindən biri idi. İsa İsmailzadə mən Ağalaçındır. Allah ikisinə rəhmət eləsin. Gedirik Füzuliyə ədəbiyyatı təbliğ edən büronun xətti ilə. Fikrət Sadığın idarəsi. Bəli, rəhmətli Fikrət Sadığın idarəsi. Deməli, İsa yol yoldaşı kimi əvəzsiz idi. Bir portfeli vardı. Bu portfelin içində nə yoxdur? Yolda yaradıcı adamlara lazım olan hər şey vardı portfelin içində. Qatar tərpənən kimi Sabunçu vağzalından İsa süfrəni açdı, çaçanı çıxartdı. Gürcistanlı da Qardabani, Qarayazı. İndiki Şirvana qədər qəşəng olduq. Amma Şirvandan hələ Horadizə nə qədər var, darıxırdıq. Dedilər, nə qayraq? Mən dili qurtlamış dedim ki,
Gəlin Azərbaycanda istedadsız yazıçıların və şairlərin siyasını tutaq. İsa bir varaq çıxartdı, hər şey vardı İsa'da. Dedim, qaqa, onun bir ikisini, üçünü çıxardı, bura sığışmayacaq. Nə başın ağrıdım, keyfimiz kök, ikimiz də bir-birini xətir istəyən adam. Deməli, Daşburuna qədər siyahını yazdıq. İstedadsız yazıçıların və şairlərin. Bir də ayıldıq göyün tikisi. İsa İsmailzadədən, Ağalaçından və Seyrəl Səxavətdən başqa hamı adı düşüb o siyahıya. Ağalaçınlı rəhmətli, gözəl şair, gözəl qardaşıdır o da. Bir gedim əlimi yuvum gəlim. Deməli bu kupeden çıxan kimi İsa bellədi. Bunun adını yaz oraya, bu nə də, nə bilim, Ağalaçınlıyam, elə bağlıyam, yox bir. Bəs biz hala bağlıyıq. Yaz, məndən yaşça böyükdü, yazdım. Ağa gəldi xoşbəxt, oturdu. 5 dəqiqədən sonra İsa dedi ki, mən gedim əlimi yuvum gəlim. İsa çıxan kimi Ağalaçını bellədi. Bunun adını yaz oraya, Mayakovski kimi yazır, yox bir, nə bilim, nə. Falan. Onun da adını yazdım. İsa da əlini yudu, qayıtdı, gəldi. İndi mən fikirləşirəm ki, mən də əlimi gedib yumaq istəyirəm də ora. Fikirləşdim ki, ey dadı, bidat. Azərbaycan boyda bircə dənə yazısı qalıb, o da mənəm. Azərbaycan ədəbiyyatı yiyəsiz qoyub, mən ora gedə bilmərəm və getmədim. Yəni, belə bir xatirəmiz olmuşdu. Allah hər kisinə rəhmət eləsin. Elə bir dənə o misrası bəsdir ki, termos şüşəsi kimi sınıb dağılmışam içimə. Bəh. Və yaxud ulduzların ad günü. İsa həm də bir işçi kimi, redaktor kimi İsa'nın əvəzi yoxdur. Dövdə var. İndi bugün Azərbaycanda redaktə məsələsi, redaktor institutu yoxdur. İsa'nın yeri elə görükür ki. Yəni İsa bizim Azərbaycan ədəbiyyatında öz ərazisi olan, özdə bir var, o qeyri-qanuni evlər tikirləri, o da demişlər, çıxarışı yoxdur. Kupçu deyirlər də, kupçusu yoxdur. Amma İsa'nın ədəbiyyatdakı o möhtəşəm, o mənzərəli, o gözəl ərazisinin kupçusu da cibindədir, özü də bizim ürəyimizdədir. İsa İsmailzadə istər insan kimi, istər iş yoldaşı kimi, istər şair kimi çox qiymətli və əziz bir şəxsiyyətdir mənim üçün. Çünki İsa rəhmətlik xasiyyət ki, çox tünd idi və başlanğıcda hamı deyirdi ki, bəs İsa'dan şeir keçirmək çox çətin məsələdir. Birdən aparıb şeirlərin göstərərsən ona, sonra səni peşman eləyəcək, nə şeirlərin verəcək, həm də ki, ruhdan salacaq səni, sən nahaq gedirsən. Amma biz iş yoldaşı olanda, yəni həqiqətən İsa müəllimlə biz yaxınlıq eləyəndə, mən İsa'nın içində olan o böyüklüyü, o böyük poeziya sevgisini, ədəbiyyat sevgisini gördüm. Mən onda həqiqətən biz bir təəssüfkeşlik gördüm ki, yəni İsa İsmailzadə ortabab şairləri sevməyən bir şəxsidir. İsa sevmirdi. Ona görə sevmirdi, o kəsləri sevmirdi ki, onlar ədəbiyyatın müqəddəs qapısını qoyub pəncərədən içəri soxulurdular. O kəsləri sevmirdi. Ancaq İsa'nın ürəyində böyük ədəbiyyat sevgisi daimi o istedadlara yol açırdı. O istedadlara kömək istəyi ilə çırpınırdı. Və mən onun dəfələrlə şahidi olmuşam və heç şübhəsiz ki, İsa İsmailzadə böyük Nazım Hikmət, Rəsul Rıza məktəbinin ən orijinal, ən böyük deyək ki, davamçılarından və eyni zamanda öz üslubu və dəstxətti ilə özünün elə bil ki, bir məktəbini yaratmış bir şairdir. İsa İsmailzadə, mərhum Ələkbər Salahzadə, Camal Yusifzadə, bunlar üçü də müxtəlif dəstxətdə malik üç böyük şair idi və talih elə gətirmişdi ki, bunlar eyni dövrdə, yəni
7 il demək olar ki, böyle bir ayda ya 2 ay ərzində də 41-ci ildə, yəni müharibənin başlanğıcında da olmuşdular. Və üçü də müxtəlif dəst xəttə malik Azərbaycanın çox böyük qələm sahibləri, böyük şairləri idi. Allah qəni-qəni rəhmət eləsin və mənim ürəyimdə həmişə bir İsa hörməti var və günü bugün baxmayaraq ki, mənim ad günümdür, ancaq mən öz ad günümü, qonaq-qaramı qoyub mən İsa'nın tədbirinin bugün keçirildiyini eşitdim və bura gəldim. Bu İsa'ya olan sevgi məni gətirib bura. Yazıçılar Birliyinin Natavan klubunda İsa İsmailzadənin 85 illik yubiley tədbiri böyük təntənə ilə keçirildi. Buna anım mərasimdə demək olardı. Çünki fiziki baxımdan İsa İsmailzadə dünyasını dəyişsə də elə oturanlarla bir sıradaydı. Xoş xatirələrdə xatırlanır, şeirlərindən gətirilən statlarda sözlərin, misalların arasından boylanan sərt baxışları oxucuya min hikmət pısıldayır. Güllələr demədi, geri qayıdın. Lülələr demədi, geri qayıdın. Hələ uşaqsınız, nə yaşınız var? İsa İsmailzadəni ətraf oxucuları, cəmiyyətimiz bir şair kimi tanıyır. Siz demişkən, evdə insan öz şairliyindən əlavə əsas valideyn kimi özünü göstərir. Bir valideyn kimi atam eyni zamanda həm sərt idi, amma onun sərtliyi əsasən təhsilimizlə əlaqədar idi biz uşaqların. Və eyni zamanda da çox mülayim insan idi və onun mülayimliyi biz uşaqlara, anamıza olan münasibətində hər zaman görsənirdi. Onun vətənpərvərliyi, patriotluğu, hər zaman o vətən qayğısı ilə, vətən hüffəti ilə yaşaması hər zaman hiss olunurdu. Bir şair olaraq biz onun heç bir zaman evdə şeir yazdığını görməmişik və görmürdük də. Yəni, bu hadisələr nə vaxt olurdu, nə zaman keçirilirdi, nə vaxt həyata keçirildi, biz onları görmürdük. Bu da sonradan böyüdükcə anlayırsan ki, yəni şair duyğulu insan belə hayküdə, uşaqların ətrafında və yaxud digər yerlərdə bu ürəkdən gələn sözləri qələmdən keçirdib kağıza ötürməyi, onun üçün yəqin ki, bir xüsusi bir mühit olmalıydı. Təbii ki, İsa İsmailzadənin haqqında danışanda onun müxtəlif ipastaslarından bu ədəbiyyatşünaslar incəliyir, araşdırırlar. Burada bir neçə tərəfini mən qeyd edə bilərəm. 60-cı illərin o təkrar olunmaz yenilikçi ruhunu öz əsərlərində ən parlaq şəkildə o əks etdirən bir sənətkardır İsa İsmailzadə. Ümumiyyətlə, Azərbaycan ədəbiyyatında öz bənzərsiz üslubunu yaratmış, üslub bilirsiniz, üslub varsa sənətkar var. Çox insanlar var ki, öz üslubu yoxdur. Adını yazısının altından çıxardanda bilinmir bunu kim yazır. Amma İsa İsmailzadənin imzası oldu, olmadı. Bir neçə sətrini oxuyanda bilirsən ki, bunun müəllifi İsa İsmailzadədir. Yəni, öz üslubu ilə Azərbaycan ədəbiyyatının tarixində qalmış bir insandır. İsa İsmailzadənin təkcə bu 60-cı illərlə bağlı deyil, Borçalı ədəbi mühiti var. Amma orada Qarayazı ədəbiyyatı, tutaq ki, orada Allahverdi Təhləli var, Məmməd Həsənli, Arif Mustafazadə, bir neçə belə çox gözəl sənətkarlar var ki, baxırsan ki, İsa İsmailzadədən əsintilər orada, o yaradılığında həmişə hiss olunur. Necə ki, bu Şirvan Aşıq məktəbi, Borçalı Aşıq məktəbi, o və s. məktəblər bir-birindən seçildiyi kimi, müəyyən intonasiyalarından, havasından. Bu Qarayazı, bu şairlər, o məktəbi də İsa İsmailzadə başda olmaqla, onların özünə xas belə qəribə bir əhval-ruhiyyəsi var. Tutaq ki, İsa İsmailzadə mənim bu dünyaya hələ qayıtmağım var. Allahverdidə, Təhləlidə, Dava kəndimizdən uzaq olsa da,
Arif Mustafazadədə qopan qolayla düşən uzağa. Görürsən ki, intonasiyalarında da Məmməd Həsənlidə də onun kimi. O şairlər hamısında çox bənzərsiz bir-birindən fərqli öz üslubları olan şairlər. Amma yenə də onları bir-birindən hardasa da bir o motivləri, intonasiya birləşdirir onları. İsa İsmailzadə də bunun öndəri idi. İsa İsmailzadənin özündən sonra işığızı görən üçüncü kitabdır. Hər üç kitabı da mən hazırlamışam. Birinci kitab İsa İsmailzadənin 60 illiyində hazırlamışam. Gözləyin dünyaya qayıtmağım var. 2006-cı ildə. 20 ildən sonra bu üçüncü kitab çıxdı. 85 illik yubiley münasibətindən. Ortada İsa İsmailzadənin seçmiş şeirlərindən ibarət bir kiçik bir kitabını buraxdım. İsa İsmailzadə kitab nəşri cəhətdən bəxtli insanlardan deyil, bəxtli qələm adamlarından deyil. 30 illik poetik yaradıcılıq dövründə sağlığında cəmi 6 kitabı çıxmışdı. Yəni uşaq kitablarını, tərcümələrini, onu çıxmaq şərti ilə bir də Rusiyada bir kitabı nəşr olunmuşdu. Yəni İsa İsmailzadə nəşriyyatların qapısını döyən, təpikləyən qələm adamlarından deyildi. Və yazıların dəyərini, siqlətini qiymətləndirən idi. Natiqlər bu kişinin düzgün hava ilə qidalandığını, həmişə haqqın yanında dayandığını, bir qaraca daşı da vətənin bir parçası bildiyini ürəklə xatırlayırdılar. Şair nə yazırdısa, ürəklə yazırdı. Doğru bildiyini pıçıldayırdı. Anardan ta təfəkkül yanara qədər bütün iştirakçılar İsa İsmailzadənin havasına köklənmişdi. O dövrdə biz çap olunanda, yəni o başlanğıcda Abdı Qoşqar, sən biraz bizdən sonra ədəbiyyata gələn, yəni həm yaş etibarı ilə də biraz bizim ədəbiyyatın gənc nümayəndəsi idiniz, amma Azərbaycan jurnalında yaranan o böyük hava o sənə də öz təsirini göstərdi və sənin çox gözəl şeirlərin çap olundu. O şeirləri İsa İsmailzadə verdi. Mənim yadımdadır. Əlbəttə, redaktor başqası olsa da, hər halda şeir İsa'nın köynəyindən keçirdi. İsa İsmailzadə Azərbaycanın yenilikçi şairi idi. Yenilikçi çox vaxt şablon kimi işlənir. O mənada yenilikçi ki, şeir, müasir söz necə olmalıdır? Onu ilham süzgəcindən necə keçirib çatdırmaq lazımdır? Bunların ustasıydı. Ay ata, ay ana, siz mənə bir ömrü halal eləyin. İntonasiya, şeirdəki doğmalıq, şeirdəki musiqilik adamın içini oynadır. Bakı-Tbilisi qatarı, öz yurduna gedən qatarla bağlı gözəl bir şeiri var. Yəni bu yurdu tərifləmir, ora gedən qatarı əzizləyir. Yəni şeir necə olmalıdır? Müasir düşüncə şeirə necə yanaşmalıdır? Bu bunun parametrini yaradır. Bu bunun rəsmini çəkir. Bu mənada İsa İsmailzadə əvəzsiz şairdir. Əvəzsiz redaktordur, əvəzsiz xeyirxahdır. Mən əsgərlikdəykən Azərbaycan jurnalına şeir yollamışdım. Uzaq vaxtlarda 80-81-ci illərdə. İsa İsmailzadə o vaxt Azərbaycan jurnalının baş redaktor müavini idi. Baş redaktor isə Yusif Səmədoğlu rəhmətli idi. Bir də baxdım ki, 5-6 şeirimi çap elətdirir və onu bir poçt
kağızında ora hərbi hissəyə yollayır. İndi gör necə onlar əskər və Azərbaycanın baş jurnalı olan Azərbaycan jurnalında, bədii orqan olan Azərbaycan jurnalında 5-6 şeirini və şəklini çap elətdirir, yolluyorlar hərbi hissəyə. Təbiidir ki, orada buna zabitlər baxdı, komandir, divizyon baxdı və bunun bir kiçik müzakirəsi keçirildi. Ondan sonra mənə payet deyirdilər. Əvvəl uçutel deyirdilər. Yəni bilirdilər müəllim kimi gəlmişəm. Sonra isə payet dedilər. Əlbəttə bu payet sözü mənim üçün o qədər canıma yatan söz deyildi. Mən bilirdim şeir nədir, şair kimdir, o yükü daşımaq nə qədər ağırdı. Hər dəfə bunları deyəndə mən içimdə utanırdım. Bu dırnaq arası yaxşı utancaqlığı mənə İsa İsmailzadə bəxş eləmişdi. Allah ruhunu şad eləsin, qəbri nurla dolsun. Yaradıcılıq evlərinə gedərkən o deyir ki, orada böyük belə deyək də potensialım açılır və orada çox işimi görə bilirəm. O hadisələrdən əsas yadımda qalan bir o idi ki, o yaradıcılıq evlərində danışdırırdım ki, nətər olur. Deyir, belə də böyük evlərdir, elə bir ki, bizə verirlər. Seçirsən ya 2 otaqlı, ya 3 otaqlı. Orada içindəki olan inventarları falanı. Mən deyirdim, yəqin ki, orada özünə televizor, radio və s. hamısını götürürdümmü? Deyir ki, yox. Mən elə evlər götürürdüm ki, onun içində televizor olmasın, radyosu olmasın, səsi olmasın, yalnız tək özüm olum, yəni öz fikirlərim olun və qələmim olsun. Və bu belə bir ab-havada o yaradıcılığı daha çox bürüzə verir və açılırdı, belə deyək. Mənim üçün bir uşaq kimi təəccüblü gəlir ki, hayat bəs necə sən televiziyasız, səssiz, belə maraqsız həyat sürməyə özünü atırsan o tərəfə. O deyir ki, bu maraqsız həyat deyil, bu sakit yaradıcılıq üçün lazım olacaq bir mühitdir. Yəni bu şeylər məndə uşaqlıqdan qalıb, onun yaradıcılığından bağlı. Ailədə neçə nəfərsiniz, neçə uşaq? Ailədə 3 uşaq idi, böyük mən idim, məndən sonra qardaşım Mustafa və bacım Nərgiz. Böyük qardaş siz idiniz. Bəli. Yəqin o sizinlə daha çox simsar olardı, daha çox dərdləşərdi. Mənlə daha çox belə ünsiyyəti olurdu. Amma mən deyim sizə ki, bu onun həyatdan köçməsi mənim cəmi cümlətanı 22 yaşım olarkən baş vermişdi. Mən belə deyim, onu itirəndən sonra biraz da yaşlaşdım, biraz da mənəvi cəhətdən böyüdüm və onu qəribə də olsa onu itirəndən sonra onunla ünsiyyətə çox ehtiyacım, çox acılığım yarandı. İsa İsmailzadə folklor, o şifahi poetik ənənədən gələn motivləri, o havanı intellektual şeirlə birləşdirən bir körpü idi bu. Onun gördüyü işi ancaq o görə bilərdi. O birdən-birə məsələn sərbəst şeir yazsın və onun heç bir bazıya söykənməsin, elə bir şey yox idi. Folklor da orada var idi, o dastan ənənəsindən gələn motivlər və intellektual şeir. İsa İsmailzadənin böyüklüyü ən çox burada özünü göstərirdi. Ki, bu ikisinin arasında qəribə bir belə bağ yaratmağa müvəffəq olmuşdu. Onun gördüyü işlər çoxdur. Təbii ki, həyatını dəyişəndən sonra, illər üzərindən keçəndən sonra insanların onu bu şəkildə xatırlaması, hər zaman məclislərdə, o ədəbiyyat poeziya məclislərində, ədəbiyyatçılar bir araya gəldiyi tədbirlərdə hər zaman xatırlanır ki, bu da təsadüfi deyil. Bu kitabı ərsəyə gətirdiyinə görə təbii ki, mən Nəriman Əbdürrəhmanlıya, bu onun bir növ missiyasıdır. Bizim müxtəlif insanlar haqqında belə kitablar tərtib edir. Bu kitab onda xüsusilə gözəl alınıb. O kitabı ərsəyə gəlməsində bu rolu olan, kömək edən Araz İsmailzadəyə də mən təşəkkür eləmək istəyirəm. Oğlu olsa da o dədələrinin tutaq ki,
irsinə belə yanaşmayan çox insanlar görmüşük biz. Bu da elə bir sıradan bir adam deyildi, böyük bir sənətkar idi. Buna görə Araza da sağ ol demək istəyirəm. Məmməd Araz şairin taleyi məqaləsində İsa İsmailzadə barədə yazır. İsa İsmailzadənin bütün şeirlərinin demək olar ki, əvvəli də vətəndir, axırı da vətən. Vətən adı çəkdiyi şeirlərində də belədir, çəkmədiyində də. Vaxtilə böyük Tolstoy deyirdi ki, vətən Yasnaya, Polyanadan başlanır. Bu mənada İsa İsmailzadə üçün vətən daşından başlanır. Şairin qəlbinə, əqidəsinə, bu qəlbi, bu əqidəni pasportlaşdıran misallarına qədər davam edir və həmişə davam edəcək. Nə qədər ki, Fərhad kimi bu torpaq üstündə külünk çalır, yenə də tutduğu yolun bələdçisi olmaq şərəfini daşımaqdan yorulmayacaq, bezməyəcək. İsa İsmailzadə ilə eyni bölgədən olduğumuza görə, bəlkə də ilk tanıdığım şairlərdən biri olduğuna görə ona bağlılığım çoxdur. Bəlkə də ədəbiyyata gəlməyimə, yazıya gəlməyimə, şeir yazmamın ilk səbəbkarı da odur. Həm oğlunu Rustavdan evi təhliyə köçürəndə kiçik bir kitab rastı keçdəlmə, İşıqlı Yarpaqlar kitabı. Üstə yazılmışdı İsa İsmailzadə. Oxudum, gördüm ki, bu yazılar mənim oxuduğum şeirlərdən fərqlidir. İçimdə isti bir his keçdi. O kitabı təbii ki, uğurladım. Kitab uğursu tutmurlar demişdi müəlliməmiz. Kitabı uğurladım, gətirdim evə. O kitab bugün də kənddə, evimdə durur. Kitabı oxuyandan sonra hiss elədim ki, mənim yazıya bir bağlılıq yarandı ədəbiyyata. Elə bil ki, İsa İsmailzadə mənim elə xeyrdamı o ki, İşıqlı Yarpaqlardan verdi. Bəlkə də təsadüfdür, bəlkə də bilmirəm, elə ilk kitabımın adı da Hamışıqdan keçir oldu. Neysə, İsa İsmailzadə böyük şairdir təbii ki. Təkcə bizim yox, bütün bir nəsil onun təsir altında, onun havasında böyüdü, ədəbiyyata gəldi. O bir həm şair kimi, həm şəxsiyyət kimi, həmişə o ikisinin arasında bir bərabərlik işarəsini ölüm son ömrünəcən qorudu. Allah rəhmət eləsin, ruhu şad olsun. Bizi təbii ki, çox yandıran odur ki, o çox vaxtından tez həyatdan keçdi. O halda ki, onların nəsli və qohum, əqrəbası, atası, anası, qardaşları əsasən çox yaşayanlar nəslindəndirlər. Yəni, uzun ömürlərdən, bəli. Amma maalesef onun yaşı çox az oldu, 56. Biz o həm onun yaşının belə az olmasına, həm onun yaradıcılığının o qədər də hələ asıla biləcəyi döyəndə idi. Yəni, açılmayacağından heyfslənirdi və ən də böyük heyfslənəcəyimiz şey o idi ki, o bizim Qarabağımızın qayıtmağını görmədi. Nə qədər Qarabağ xiffəti ilə yaşayan adam idisə də, o qədər də o itki ilə dünyadan köçdü. İsa İsmailzadə daha çox başqalarına yol açan idi. Elə götürək 80-ci illər ədəbiyyata gələnlərin əksəriyyətinin şeirlərini, hekayələrini, tənqidi yazılarını İsa İsmailzadə çox böyük məhəbbətlə Ulduz jurnalında çap edib, Azərbaycan jurnalında çap edib, ondan sonra Ədəbiyyat İncəsənət qəzetində işləyəndə çap edib. Yəni ki, İsa İsmailzadə təbiətlə xeyirxah idi, əsl şair idi, insanın mənəviyyatına da, ucalığına da, insanın sözə qarşı münasibətinə də diqqət verən idi. Ona görə mən bu kitabı söz həsrəti adlandırdım. İsa İsmailzadənin belə bir şeiri var. Çox düzgünlüyü sevən insan idi. Mən özüm akademiyada işləyirdim. Mərkəzi buhalteri, sentralizovanı buhalteriya deyirlər. 93-cü ildə elə oldu ki, direktorlar dedi ki, hərəmiz öz buhalteriyamızı, öz mühasibətimiz, öz mərtəbəmizdə olsun, öz yanımızda olsun. Çünki mühasibət 3-cü mərtəbədə idi. Bunlar 7-8 mərtəbə düşəsi idilər, bir söz eləyəsi idilər. Dedilər ki, hərəmiz öz buhalteriyamızı istəyirik. Yuxarıdan prezidiumla onu da razılaşdılar. Onu bölmək istəyirdilər ki, hərəsi öz. Biz özümüz
kimi seçsəydik, hansı institutu seçsəydik, onlar bizi o dəqiqə götürürdülər öz. Çünki hamı tanıyırdı bizi. Hamımızı tanıyırdı. Sonra mən də həmişə əlbəttə ki, hər nə var idi, gəlib İsa ilə bölüşürdüm. İşdən nə olurdu, İsa ilə bölüşürdüm. Dedim ki, bəs belə-belə bizi bölürlər, hər institut özü mühasibatını istəyir. Mənə bilirsiniz nə dedi? Dedi, Allahın istərsə, hara gedirsən, hansı instituta gedirsən, get. Bircə dilçiliklə ədəbiyyata getmə. Dilçiliklə deyir, ədəbiyyata getsən, orada hamısı biləcək ki, sən mənim yoldaşımsan. Hamısı üst tutacaq Azərbaycan jurnalına. Ona görə oraya getmə, hara istəyirsən get. Mən də yəni o işinin də təmizliyini, hər şeyin təmizliyini belə istəyirdi ki, hər yetəni çap eləmək istəmirdi, özünə artıq belə düşmən qazanmaq da istəmirdilər. Mən də getdim tarix və arxeologiya. O instituta getdim, orada da hər şey yaxşı oldu. Aradan keçən vaxt, 30 ilə qədər vaxt keçir yoxluğundan. Ən çox sizinlə narahat edir. Yoxluğu. Onun yoxluğu. Öz yerimizdir. Qonşuyuq, bilirdiniz də. Hərdən birdən insanıq da, yuxuda elə adam görürsən, elə belə bir şeylər görürsən. Birdən insan istəyir kimlənsə bölüşsün, filan kəsi gördüm, filan oldum. Kimlə? Uşaqlar tanımırdı, indi uşaq da yoxdur, hərəsə öz ailəsini bulur. Onu, bax, belə bu təklik, bu cür, belə, təklikdən adam, ondan şey olur. Uşaqların sağ olsunlar, məni tək buraxmırlar. Nəvələrim, Araz, Nərgiz həmişə yoxlayırlar. Ancaq hərəsinin öz yeri var. Bugünkü tədbir çox bizim üçün həqiqətən qardaşımın da vurğuladığı kimi çox belə xoş hisslər və xoş təəssüratlar yaratdı. O baxımdan ki, məsələn, mən öz adımdan deyim, mən atamı itirəndə 15 yaşım var idi. Artıq 30 ilə yaxındır ki, atam rəhmətə gedib. Yəni, onu gördüyüm 15 ildən 2 dəfə daha çox müddətdir ki, yəni indi mən atam həyatımda yoxdur. Amma bugün doğrudan da o çıxışçıların, hər necə deyim, onu tanıyan insanların nitqindən çıxan onun haqqında olan xatirələr bizim üçün çox dəyərlidir. Atam mənim üçün doğrudan da bir nümunə olub, çünki o, yəni həm ailə içində, həm ailə başçısı kimi, məsələn, anam üçün bir həyat yoldaşı olaraq, sonra bizlər üçün ata olaraq, yəni çox nümunəvi, yalnız düzgünlüyün tələbçisi kimi, yəni yalnız belə deyim, təhsilə o qədər dünyada məncə hər şeydən önəmli onun üçün uşaqların təhsili ola bilərdi, uşaqların vətənə olan sevgisi və həssaslığı bunu çox dəyərləndirərdi. Bu baxımdan yəni bir nümunəvi bir vətəndaş, nümunəvi bir ata obrazı yaradıb hər zaman yaddaşımızda. Və atamla belə bir xoş xatirələrdən biri də o idi ki, bəlkə mən bunu demişəm, amma məsələn üçün həftə sonları bizim üçün bizim səhər yeməklərimiz bir növ biraz imtahan kimi keçərdi. Atam hər zaman bizi o əsas vacib bilməli olduğumuz bilgilərimizi, biliklərimizi yoxlardı. Məsələn, səhər yeməyə masası arxasında hər zaman bizdən soruşardı, məsələn, Azərbaycanın dövlət himni müəllifləri kimdir, bəstəkarı və yaxud da söz yazıcısı. Yəni, bu cür belə simvolik və göstərici olan biliklərimizi hər zaman bizi yoxlayardı və təkid edərdi ki, biz bunları bilməliyik. İsa İsmailzadə deyir, torpağım günəşlə qan qohumudur. İlk baxışda adi görünən bu qeyri-adi deyilişə fikir verin. Nə qəribə deyilişdir, nə ağır misradır, bəli poeziyadır, çox böyük poeziyadır. Sadəcə deyiliş yox, kəşfdir, ixtiradır. Heç onu çəkmək mümkün deyil. Hələ onun ifadə elədiyi mənanı, məqsədi demirəm.
Məmməd Araz şairin taleyi məqaləsindən.